Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir. Siz CBC FM-i dinləyirsiniz və bizi həmçinin izləmək də mümkündür. Bunun üçün siz sadəcə olaraq YouTube və Facebook üzərindən axtarış hissəsinə CBC FM Azərbaycan yazıb abunə olmağınız kifayətdir. Deməli, bugün bizim qonağımız, studiyamızın qonağı politolog Tural İsmayılovdur. Salam, Tural bəy. Salam, Sərinç xanım. Sizə və dinləyicilərimiz salamlayıram. Təşəkkürlər. Tural bəy, ötən gün dövlət başçısının və birinci xanımın Qarabağa səfəri ilə yadda qaldı. Bu səfərdə önəmli olan məqamlar mənim üçün mühüm şəhərlərin belə deyək, ziyarət olunması, səfər olunması idi. Siz hansı mühüm məqamları diqqət edirsiniz? Təşəkkür edirəm. Əvvəla hadisəyə bu kontekstdə yanaşmaq lazımdır ki, cənab prezident İlham Əliyev həmişə özü üçün xüsusi önəmli və vacib günlərdə mütləq bu günləri əlamətdar yerlərdə qeyd edir, xalqın arasında qeyd edir. Bizə daha əvvəldən də bəllidir ki, hər zaman cənab prezident öz doğum günlərini bundan əvvəlki illərdə mütləq məcburi köçkünlərlə qeyd edibdir, məcburi köçkün düşərgələrində olubdur və orada insanlarla görüşüb. Yəni, öz doğum günlərində məcburi köçkünlərin problemlərini dinləyibdir və bu dəfə də biz görürük ki, tarixi bir dövrdə bu hadisə baş verir. Bugün həm Xankəndi şəhərində Azərbaycan futbolu üzrə Kubokun final mərhələsinin görüşü keçirilir. Bu arada kimə azarkeş eləyəcəksiniz? Va, mən sözün açıq qeyd edeyim ki, həmişədə neftçi azarkeş olmuşam, amma burada bir həqiqət var ki, onun mənəvi tərəfi də çox böyük. Məsələn, Qarabağ futbol klubu Azərbaycan futbolunda çox böyük tarix yazır və bu bizim üçün sevindiricidir. Yəni, ilk dəfə daha əvvəl Çempionlar Liqasının qrup mərhələsində yer alıbdır. İndi ilk dəfə hansısa Azərbaycan futbol klubu UEFA Avropa Liqasında qrup mərhələsini keçərək play-off mərhələsinə qalıb və hətta mən ötən dəfə xarici futbol şərhçilərindən birinin şərhini eşitdim ki, onlar qeyd edirlər ki, Azərbaycan bir futbol komandası gölün haralara qədər gəlib çıxıb və özdə adında Qarabağ olan bir futbol komandasının bunu eləməyi əlbəttə ki, çox böyük qürurdur. Mən isə Azərkeşin tərəfindəyim, çünki çox böyük maraq var. Yox, əlbəttə, təbii burada indi həm də belə deyək də, bu həm Azərbaycan futbolunun açıq etiraf edək ki, keyfiyyəti liqa səviyyəsində yüksəlibdir. Sözün açığı düzdür, bəlkə milli səviyyəsində müəyyən bir tənqidlər və s. ola bilər. Amma klublar səviyyəsində həqiqətən də Azərbaycan futbolunun keyfiyyəti çox yüksəlibdir. Amma dedim ki, mən hələ tələbəli illərindən neftçi azarkeş olsam da, yəni ölkə daxilində neftçi azarkeşlik eləsəm də sözün açığı Qarabağın həm ad baxımından, həm Qurban Qurbanov simasında, həm də bütövlükdə bütün mənim usadaladığım faktorlara görə Azərbaycan futbolunda tarix yazmağı bir gerçəklikdir və bu gündə bilirsiniz, bu tarixi bir gündür. Tarixi gün ona görə ki, ilk dəfə Azərbaycan Kubokunun finalı Xankəndi şəhərində keçiriləcək. İlk dəfə cənab prezident öz doğum gününü işğaldan azad edilmiş bölgələrdə qeyd edir və xüsusilə orada, məsələn, Qırmızı Bazar olsun, Şuşakənd olsun, digər yerlər olsun, separatçı quldurlar, hətta bizim 2020-ci ildəki qalibiyyətimizdən sonra da Azərbaycan vaxt qoysa da, biz bilirik ki, o vaxta məhəl qoymadılar və nəticədə nə baş verdi? Nəticədə oldu ki, artıq bu il, 2023-cü il bütün əsrlərə sığan bir tarixi il olaraq yadda qalacaq, çünki Azərbaycan özünün suverenliyini bərpa etdi, separatçılığı tamamilə kökündən dağıtdı və əlbəttə ki, bu bir reallıq və önəmli bir faktor kimi yaddaşlarda qalacaq. Və təbii ki, ölkə başçısının Qarabağa səfərləri cəmiyyətdə də böyük bir stimul və əhval-ruhiyyə yaradır və bu onu göstərir ki, bugün Qarabağın hər qarışında həyata keçirilən abadlıq, quruculuq işləri birbaşa dövlət başçısının nəzarəti altında həyata keçirilir və Qarabağın cənnətə çevrilməyi, Qarabağın dağıdılması bölgələrində yeni yaşayış elementlərinin bərpa edilməsi ölkə başçısının həmişə diqqətindədir və burada həm də bir məqamı da qeyd etmək lazımdır ki, təsəvvür edin, baxın, bəzən hər birimiz bir sahədə çalışırıq, işin gərgin olduğu dövrlərdə insan demək olar ki, dostlarına, ətrafına, heç kimə vaxt ayıra bilmir, amma
bu qədər iş qrafikinin içərisində, bu qədər gərgin əməyin, bu qədər beynəlxalq tədbirlərin, gündəlik çətin iş rejiminin qarşılığında elə 2023-cü il ərzində dəfələrlə Cənab Prezidentin Qarabağa səfərləri olubdur. Bunun özü də çox böyük əhəmiyyətə malikdir və özü də ölkə başçısı, yəni hər dəfə regionlarda bütün dövlət tərəfindən həyata keçirilən önəmli layihələrin açılışına özü birbaşa nəzarət edir, özü qatılır bu açılış mərasimlərinə. Yəni bütövlükdə sadalasaq görərik ki, 2023-cü ildə həm dövlət başçısı İlham Əliyevin xarici ölkələrə səfərləri baxımından, həm də eyni zamanda Qarabağa və bu ölkənin digər regionlarına səfərləri baxımından əlamətlər və kifayət qədər dinamik və aktiv bir il olubdur. O baxımdan əlbəttə, yəni ölkədə nəzərə almaq lazımdır ki, yenə bir daha qeyd edirəm ki, ilk dəfə Xankəndi, indi biz Xankəndi indi təbii ümumi deyirik, orada indi separatçılardan təmsilənə təkcə Xankəndi deyil, Xocavəndin, Xocalının, Əsgəranın məsələsi də var, amma yəni bütövlükdə biz onu adlandırarkən sistematik indi hamının qəlbində o Xankəndi yer elədiyinə görə Xankəndi deyirik. İlk dəfədir ki, Azərbaycan prezidenti Xankəndi şəhərində öz doğum günü ərəfəsində ora səyahət edir. Yəni biz bilirik ki, bayrağı cənab prezident Xankəndidə ötən aylarda qaldırıbdı və eyni zamanda təbii ki, çox maraqlıdır ki, yenə deyirəm, bunu biz futbol prizmasından baxmırıq, dəyərləndirmirik. İndi mən futbolla bağlı fikirlərimi də bayaq söylədim ki, həqiqətən də, yəni mən milli səviyyəsindəki şəhərləri ayrı qoyuram, liqa səviyyəsində böyük bir inkişaf var və s. amma həm də eyni zamanda bu futbol finalının Xankəndi şəhərində keçirilməyinin özünün də çox böyük mənəvi əhəmiyyəti var və bir də mən həmişə Sevinç xanım söyləmişəm ki, yəni Azərbaycan bütün şəhərlərini gəzmişik təbii ki. İndi sözün açığı mən ötən aylarda Laçına, Xocavəndə, Şuşaya getdim. İndi Xankəndiyə getmədim, vaxt olmadı, yəni sözün açığı və planlayıram ki, gələn aylarda yenə Xankəndiyə də gedim. Həm özün o coğrafi mövqeyinə görə dağların arasında kiçik bir meqapolis şəhəridir Xankəndi şəhəri və çox göz, mən hesab edirəm ki, Azərbaycan bəlkə də ən gözəl şəhəridir. Nəyə görə? Ola bilər əlbəttə ki, bizim digər regionlarımız daha çox inkişaf edibdir, turistik bölgələr biz ayıra bilmərik. Tutaq ki, İsmailın öz gözəlliyi var, Qubanın öz gözəlliyi var. Amma yəni o dağların arasında hazır bir şəhər infrastrukturu var. O baxımdan Xankəndi unikal bir, bəli, unikal bir şəhərdir və sizə əmin eləyirəm ki, yaxın illərdə, yaxın 5-10 il ərzində Xankəndi şəhəri Azərbaycanın deyil, bütün regionun ən önəmli turizm mərkəzlərindən biri olacaq. Yəni yenə deyim, Kəlbəcərin öz möhtəşəm gözəlliyi var. Yəni mən həqiqətən də Laçına getdim, tutaq ki, indi bir var, biz onu kənardan görürük, izləyirik, sosial şəbəkələrdən müşahidə aparırıq. Bir də var, Sevinç xanım, ki, orada, oranın o mərkəzində özün olmaq, onun duyğusu ayrıdır. Mən getdim, yəni Laçın nə qədər möhtəşəm bir şəhərdir. Bizim təsəvvür edin ki, Laçından məcburi köçkün düşmüş insanlarımıza o qədər gözəl bir infrastruktur yaradılıb, o qədər gözəl evlər verilib. Orada mən sadə insanlarla, o qaydan insanların evlərinə də getdik, söhbətlər elədik. Yəni möhtəşəm bir təbiəti var. Orada yaşayan insan məncə valla biraz da qidalanmasına diqqət eləsə bir xeyli uzun ömürlü ola bilər. O baxımdan ölkə başçısının Qarabağa bu dəfəki səfəri, tarixi səfərdə bilirsiniz, bugündən sonra çox səfərlər orada həyata keçiriləcək. Amma yəni axı bu ilkdir, bizim üçün çox önəmlidir. Bu 2023-ün sonuna doğru, 2023-cü ilin həm də tarixi və siyasi dəyəri ilə ölçüldükdə, o kontekstdə yanaşdıqda, yəni uzun illər sonra da xatırlanacaq və yadda qalacaq bir səfər kimi dəyərləndiriləcək deyə düşünürəm. Baxın, biz 30 il müddətində növbəti bayramları işğaldan artıq azad etdiyimiz şəhərlərdə, o zaman isə işğal altında olan şəhərlərdə, kəndlərdə keçirməyə arzu eləyirdik və hardasa 3 il bundan qabaq ağlımıza gələ bilərdimi ki, Xankəndidə maraqlı bir maç olacaq. Amma indi biz sülh müqaviləsini istəyirik və bunu artıq belə deyək, o qədər yaxşı, qısa müddətdə yaxşı xəbərlər almışıq. Eyni zamanda bax, sentyabr hadisələri, sentyabrda olan əməliyyatla bağlı biz artıq gördük ki, suverenliyi də bərpa olundu. Azərbaycanın bütün şəhərlərində bayrağımız dalğalanır və sülh bir dənə qaldı imzalamaq. Bununla bağlı 2023
Əfsus ki, qarşı tərəfin səyləri nəticəsində uğurlu olmadı. Amma 2024-ün ilk rübündə biz bunu görə biləcəyikmi? Sizin proqnozunuz nədir bu barədə? Əvvəla bu sualın birinci tərəfində, tərəfi ilə bağlı bir fikir bildirim ki, Xankəndidə həqiqətən 3 il, 4 il, yəni sözün açıq 3 il əvvəl əlbəttə inam daha da güclü idi. Ona görə ki, Azərbaycan ordusu 44 günlük vətən müharibəsində böyük bir qələbə əldə eləmişdi. Şuşanın işğaldan azad edilməyi məsələsi xüsusi əhəmiyyətə malik idi və hər zaman Azərbaycan dövləti addım-addım bu prosesi yaxınlaşdırırdı və prosesi təhlil edən, analiz edən insanlarımız bilirdi ki, prezidenti İlham Əliyev olan bir ölkə bu bölgədə regional və tarixi etnik separatizmi bir dəfəli aradan qaldıracaq və özü də təsəvvür edin ki, qlobal pandemiya, yəni koronavirusun psixoloji, siyasi, iqtisadi təsirlərinin güclü olduğu bir dövrdə, yəni Azərbaycan dövrü 2020-də dünya qarışıq idi, karantinlər, nə bilim, dünyada bir narahatlıq, eyforiya, o dövrdə o qələbəni qazanmışdı. Və eyni zamanda yenə deyirəm, artıq Şuşa qələbəsi, Şuşada Azərbaycan bayrağının qaldırılmasından sonra heç kimdə bir şübhə yeri qalmamışdı ki, Prezident İlham Əliyev mütləq şəkildə Xankəndidə də Azərbaycanın suverenliyini bərpa edəcək. Bu məsələnin birinci tərəfi. Məsələnin digər tərəfi də ondan ibarətdir ki, sözün açığı mən çox ümidsiz deyiləm. Niyə? Çünki 2023-cü il ərzində bəli, Ermənistanın böyük təxribatları oldu, böyük provokasiyalar oldu, sülh prosesini sabotaj etmək üçün əlindən gələni demək olar ki, etdi. Amma yaxşı hadisələr də baş verdi də. Bu odur ki, məsələn, sona yaxın yəni təmassız danışıqlar mən çox önəmli sayıram. Məsələn, daha əvvəl Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan birbaşa telefon danışığı aparmışdı. Sonra noyabr ayının sonunda delimitasiya ilə bağlı Qazaxla Ermənistan, Azərbaycanın Ermənistanla Qazaxdakı sərhədində bir görüş keçirildi və burada da üçüncü tərəf yox idi və daha sonra da Ermənistan məsələn Azərbaycanın COP29-a ev sahibliyi etməyinə etiraz etməməsi, sonra qarşılıqlı əsir mübadiləsi və əsr mübadiləsi daha əvvəldə olubdu. Burada üçüncü tərəf olmadı. Yəni, Ermənistan və Azərbaycanın birbaşa kontaktı nəticəsində mümkün oldu. Düzdür, bugün Fransa Ermənistanı silahlandırır, Hindistan Ermənistanı silahlandırır və nəticədə bölgədə sülhün və sabitliyin olmağında maraqlı olmayan qüvvələr var. Amma bugün onsa Rusiya, Ukrayna və İsrail-Həmas qarşı durması fonunda həm də yatmış münaqişə ocaqları var. Bu, Hindistan-Pakistan arasında, Çin-Tayvan arasında, Şimali Koreya, Cənubi Koreya arasında və hətta Amerika Birləşmiş Ştatları ilə Güney Amerika, Kuba, Venezuela və başqa sosialist ölkələr arasında gərginlik hər zaman gözlənilən bir vəziyyətdədir və bu qədər gərginliklər fonunda bu bölgədə Azərbaycan sabitliyi əldə edibdir. Xankəndi zəfəri balaca zəfər deyil, yenə deyirəm, biz ora sadəcə bir şəhər kontekstində yanaşmamalıyıq. Bu ta SSR dövründən Azərbaycan əleyhinə deyil, təkcə Türk dünyası əleyhinə hesablanmış bir, belə deyək, o Türk dünyası parçalamağa xidmət edən bir balta düşüncəsi ilə orada o etnik separatçılıq yemlənmişdi və bölgə ilə bağlı maraqlar var idi. İndi o maraqların dağıldığını görən qüvvələr Ermənistan vasitəsilə bölgədə gərginliyin qalmağında maraqlıdırlar, amma Azərbaycan qalib tərəf kimi şərtləri diktə edir və mən hesab eləyirəm ki, o sonuncu qarşılıqlı istər əsir mübadiləsi, istər Ermənistan, Azərbaycan COP29-da ev sahibliyinə dəstəkləməsi də o ölkəmizin diktə etdiyi şərtlər idi. Mən ümidliyəm, mən hesab eləyirəm, birincisi hələ bir var, yəni bir həftədən çox var ilin yekunlaşmağına. Hər şey ola bilər. Əlbəttə, sonuçda belə deyək də, ötən həftələrin cümə günü axşam saatlarında özdə o qarşılıqlı anlaşma imzalanmışdı və ondan bir-iki gün əvvəl yenə Ermənistan hakimiyyəti sayıqlayırdı. Yəni ona görə biz onu gözləyə bilərik, amma bu ilin sonu olmasa da gələn ilin əvvəli də olacaq, amma yenə deyirəm, biz sülh deyər elə ağlımıza hələ həmən o belə geniş bir sülh müqaviləsi gəlməsin də. Çünki yəni bu delimitasiya olunmamış sərhədlər var. Yəni və bilirsiniz xəritələrlə bağlı anlaşılmazlıqlar var Ermənistanın. Burada da təhlükələr var, amma mən hesab eləyirəm ki, elə hələ ilin sonuna doğru vaxt var. Hətta 3 gün qalsa belə ilin sonuna ümidsiz olmaq olmaz. Çünki burada yenə deyirəm, diktə edən tərəf Azərbaycandır və Azərbaycan sülhün ən qısa zamanda əldə edilməyinə çalışır. Təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Ümidvarıq ki, dediyiniz kimi də olar, ya bir həftə ərzində biz o xoş xəbəri eşidərik. İnşallah. Gündəm Qarabağ işini yekunlaşdırır. Siz isə CBC FM-i dinləməyə davam edin. Sağ olun, salamat qalın.
Müzik